اقرأ باسم ربك الذي خلق. Oxu. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilərimiz. Sizi Quran dərslərində xoş gördük. Qafqaz Müsəlmanları İdarəsinin layihəsi olan Quran dərslərini 114 TV-nin efirində izləyə bilərsiniz. Biz artıq çatdıq ikinci dərsimizə. Əlifba bölməsində biz 4 hərfi keçdikdən sonra çatdıq eyni modelli 3 hərfə. Hərflərə keçməzdən öncə bir Quran ayəsi oxuyum. Allah Müzzəmmil surəsində Quranı aram aram oxu deyərək müraciət edir. İnşallah sizə gözəl Quran oxumağı arzu edirəm. Və keçirik hərflərin yazılışına. Oxu. Yaradan Rəbbinin adı ilə oxu. Çatdıq hərflərin yazılışına. 3 oxşar hərif, bunlara eyni modelli hərflər də deyirlər və bu hərfləri sadəcə olaraq nöqtə ayırır və biri də nöqtəsiz yazılır. Hərf ad olaraq birinci hərif cim. Biz bunu oxunduğu kimi yazacağıq. Cim. Cim hərfi dilin ortasında, Azərbaycan dilində olan c hərfinin məxrəcində, yəni dilin ortasında deyilmiş olur. Və bu hərf çox yumuşaq hərflərdən hesab olunmalıdır. Əgər biz bu hərfi c hərfinə daha çox oxşadarıqsa, o zaman hərfin məxrəci yanlış hesab olunacaq və qəbul olunmayacaq. Cim hərfinin sərbəst yazı forması belədir. Diqqət edirsinizsə, sağa çəkilir və sonra dairəvi formada yeni hərif qalxır, bu forma yazılır. Cim hərfi özündən əvvələ və özündən sonraya qoşulan hərflər sırasındadır. Yəni, əvvəldə gəldikdə baxın, model dəyişdi. Bir tərəf açıq olaraq yazılır, ortada gəldikdə yenə model dəyişir. Həm özündən əvvələ və həm özündən sonraya qoşuldu. Və sonda gəldikdə isə hərf yenə qayıdır öz əvvəlki sərbəst yazılışına. Yəni, cim hərfi sadəcə olaraq əvvəldə yazılaraq, əvvələ qoşularaq bu forma yazılır. Və bunu da qeyd edim ki, bu hərflərin xəttatlıq baxımından da fərqli yazırlar. Onu da gələn dərslərimizdə qismən sizə izah edəcəm. Və keçirik eyni model hə hərfinə. Bu hərfin altından xətt çəkirəm. Çünki Azərbaycan dilində bu hərfin hərfdən yoxdur. Hə hərfi boğazın ortasında hava yolu darlaşaraq hə tələffüz olunur. Hə hərfi, baxın, eyni ilə cim hərfi kimi yazılır, amma nöqtəsiz olaraq təqdim olunur, baxın, hə hərfi. Nöqtəsiz, əgər biz burada cim hərfini nöqtəsini silsək, hə hərfi ilə heç bir fərqi yoxdur. Hə hərfinin daha düzgün deyilişi üçün biz sizə bir misal da deyə bilərik. Təcvid alimləri belə bir misal söyləyirlər. Boğazında bir şey qalmış insan, boğazından o yad bir şeyi qırağı çıxarmaq üçün nə edir? Diqqət edirsiniz, hava yolunu darlaşdırır və boğazda təzyiq yaradaraq həmin şeyi çıxartmaq istəyir. Və hə hərfi də həmin məxrəcdən tələffüz olunur. Hə. Hə hərfinin sərbəst yazılışı belədir və eyni ilə cim hərfi kimi hə hərfi əvvəldə gəldikdə belə yazılır, sadəcə olaraq nöqtəsiz yazılır, ortada gəldikdə belə yazılır və sonda gəldikdə isə bu forma yazılır. Və dərsimizin üçüncü və sonuncu hərfinə keçirik. Sonuncu hərf xa hərfidir. Bu hərfdə qalın oxunan hərflər sırasındadır. Xa hərfi.
Xa. Və xət çəkirəm xa hərfinin altından. Xa hərfi də eyni ilə cim hərfi hə və xa. Cim hərfi kimi yazılır, sadəcə olaraq bunu nöqtə ayırır. Diqqət edirsiniz, cim hərfində nöqtə altda, xa hərfində nöqtə üstdə. Hə hərfində isə nöqtəsiz olaraq yazılacaq. Xa hərfi eyni ilə cim, hə hərfləri kimi özündən əvvələ və özündən sonraya qoşulur. Sadəcə üstdə nöqtə fərqi ilə. X hərfinin əvvəl yazılışı, orta yazılışı və axır yazılışı. Dərsimizdə 3 hərfdən bəhs olundu və eyni modelli hərfdir bunlar. Cim, hə, xə. Bu hərflərin düzgün və sərbəst oxunuşu idi. Əziz izləyicilərimiz, artıq biz dərsimizin sonuna çatdıq. Gələn dərslərdə görüşmək ümidi ilə. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Oxu. Yaradan Rəbbinin adı ilə oxu. Əuzü billahi minəş-şeytanir-racim. Bismillahirrahmanirrahim. Əraəytəl-ləzi yükəllibu biddini fəzəlikəl-ləzi yədu'ul-yətim. ولا يحض على طعام المسكين فويل للمصلين الذين هم عن صلاتهم ساهون الذين هم يراءون ويمنعون الماعون صدق الله العلي العظيم.